Salam qızlar, necəsiz? Davam eləyək. Ay, bugündən sonra qərara gəldim ki, hər canlını açmamış öncə sakitləşdirici içəcəm. Bəli. Görün siz məni nə vəziyyətə gətirmisiniz. Nervləşməyin mənə, xahiş edirəm. Yoxsa əks halda canlı dayanışmayacağım. Baxın, sakitləşdirici. Başqa yolum yoxdur. A to mnie plocha уже. İstəmirəm nervlənim, həm də bu mənasız bəzi suallara lap əsəb keçirəm. İndi eyni sualları 8 ildir verirsiniz. Buyurun, eyni suallara mən də o McDonald's-da mahnı oxuya-oxuya sifariş verirlər. Mən də sizin suallarınıza mahnı oxuya-oxuya cavab verəcəm. Milyard dəfə dediyim suala milyard dəfə eyni cavabı. Sonra qızlar mənə deyir ki, Gülnara xanım, siz elə eyni cavablar verirsiniz. Eyni suala eyni cavab verəcəm də. Görürsünüz, orada təsir elədi. Sağ olsun Butsin. Butsin, belə reklam görməmisən. Sən görməyəcəksən də bu hayatta. Bak ikincisini mən içizdirmeyeyim, içizdirmeyin yani. Sağ olsun Butin. Öpürüm buradan. Nihayet bir ziyansız bir şey tapdım özümün. Sakitləşim, hem de yaddaşım zayıflayıb, yaddaşım falan yerine gelsin. Özümün gelin, belə olmaz. Bugünkü mövzu ne olacak görəsən? Уже тесренде. Kömək edər bəli kampaniyadan yararlan, həm də konsultasiyaya daxildir. Baxaram üzünüzə. Unikremi lazım deyil səhifəsinə yazmaq. Unikremi gedib aptekdən alırsınız. Yeteri qədər mən məlumat vermişim. Allah sizə səbir versin. Səhər gələk mən də alın bu Ziyansız şey olur. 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 Çox danışmaq ziyandır. Sizce bugünkü mövzu nə olacaq? Paşinyan var. Bilirəm, uşu radara düşdü. Göndərdim yatmağa. İçlərini qurt yeyir. Qurt yeyir. Kimsə xəbərlərlə, silikonlarınla məşğul olmaq istəyir dəlisəy kimi. Kimsə də gördüyü işlərlə, nəticələrlə populyar olur. Təbii ki, həzm edə bilmirlər. İllərdə yıxa bilmədilər, indi də yıxa bilmirlər. Çarələri nədir? Ancaq mənə baxıb, mənim kimi olmağa çalışmaq, müalicələrimi çalışmaq, öyrənmək, öyrənə bilməmək, səhifəmdə feykdan yatıb, məni pisləyib, amma məndən ibrət götürüb öyrənənlərdir ona görə.
Normal haldı kızlar. Birinci olarak gelir canlıma. Sonra siz. Butsin. Oy kızlar maşallah. Kalpazolu gelin aptekte soruşun, götürün okuyun, araştırın, Google'da yazın. Oo maşallah. Deməli bugünkü mövzumuz ləkələrdir. Ev şəraitində nə etmək lazımdır? Ləkələrə ləkələr getmək sözü yoxdur. Ləkələrin yalnız rəngi açıla bilər və üz dərisinə bərabərləşdirə bilər. Ən azı bugün mən ev şəraiti müalicə deyəcəm, bir də ev şəraiti maska deyəcəm. Yəni orada olacaq, deməli bir dənə sirop olacaq, krem olacaq. Sonra kapsul içmək üçündür, krem üzə vurmaq üçün, iki preparat içmək üçündür ziyansız və ev şəraiti maska. Yəni bu müalicəni edən insan artıq ilk 10 günündə ləkəsinin ən azı 30-40%-ını ən azı ilk 10 gündə görəcək. Deməli, bunun üçün ləkələrin rəngini bərabərləşdirmək üçün bizə ilk öncə ev şəraiti nə lazım olacaq? Hansı ingredientlər? Gəlin onu birlikdə izləyək. İlk öncə bizə lazım olacaq vitamin C ampulası. Bir dənə ampulası yetərlidir. Həmin bu maskanı siz bütün üzə vura bilərsiniz. Bizə lazımdır bir dənə 2 millilik. 2 ml askorbin turşusu, yəni ki, vitamin C ampulası aptekdə satılanlardan. Bu mezoterapiya effekti verir ev şəraiti maska. Vitamin C ampulası lazımdır. 1 çay qaşığı süt lazımdır. Bir də bizə lazım olacaq 1 çay qaşığı, indi deyəcəm nə? Süt fərqi yoxdur. Yəni iynəyi sağıb tez südünü götürüb eləsəz. Dağın başında yoxsa maqazin. Bunu öncədən deyirəm, bilirəm, soruşacaqsınız. Bir çay qaşığı süt. Bir dənə ampula vitamin C. İndi mən göz ucu dedim. İndi görək un. Onu burada balaca hazırlamışam. Yəni, inəyinə rahat eləməyin. Maqazindən də ala bilərsiniz və yaxud inəyiniz varsa problem yoxdur. Bir də, bir çay qaşığı. Qarışdırırıq. Qızlar, həmin qarışımı üzümüzə əlimizlə vuracaq. Bunu da nəzərə alın. Tez qarışdıran kimi əlimizlə. Sonra nə edəcəm? Görsədəcəm. Tez əlimizlə vururuq. Tez özdə qarışdıran kimi. Güldürməyin məni, kəsəcəm sizi. Olacaqsız kukla. Ay parçası. Tak, bu maskanın adını fikirləşmək lazımdır. Ay parçası adı var artıq, başqa bir adı.
Bilirəm, soruşacaqsınız ki, onlar onun yerinə başqa bir şey qataq. Deməli, sonra südün yerinə su qataq, vitaminin vəbşi qatmayaq. Problem yoxdur, eləyin, amma mən bilmirəm o maska, hansı maska olacaq. Mən elədiyim, effektini gördüyüm, sınadığım budur. Nur üzlü maskası. Ay sağ ol. Nur üzlü hoşuma geldi. Deyəsən elə olacaq adam. İndi bu bitmədi. Bu effekti almaq üçün başqa nələrsə eləmək lazımdır. Bəli, bəli. Və axırda nəyəcək onu da göstərməliyəm. Ona görə gözünüz burada olsun. Suallarınız sonra qalmasın. Eyni zamanda... Dərmandan sonra artıq gülərək cavab verirsiniz. Üzün ağ olsun maskasın. Hə, üzün ağ olsun, xoşuma gəldi. Həftədə bir dəfə maska olunur normalda. Bu maskanı həftədə 1-2 dəfə eləmək olar. Və eyni zamanda hansı müalicəni eləmək lazımdır ki, milyardlar tökməmək və 50% ev şəraiti minimum. Baxır ləkəyə də. İndi o elə ləkə var ki, birbaşa gedəcək. Zaten dərhal təmizlənəcək. Elə ləkə var ki, sonradan. Eyni zamanda, bax, bu siropu test skrin eləyin. 3 məhsul görsədəcəm əlavə olaraq. Almun içəcəksiniz. Baxın, ləkələrə krest qoymaq istəyirsinizsə, buyurun. Başqa yolu yoxdur. Ya da gedin həkimləri gəzin. 1. Bunu içirsiniz, bu maskanı eləyə. Sonra bunu içirsiniz, bütün apteklərdə var, bütün hər yerdə, bütün Azərbaycanda. Hər gün maska mənə də olmaz. Mən sizə görə üzümü pis günə qoymuşam, allergiya dərmanı içirəm. Və bu krem. Всё, ləkələrin 50%-ına qədər, yəni əgər çox tünddüsə, yox, azdırsa, yəni tam rəngi açılacaq. Ləkə getmir, ləkənin rəngi açılır və unutmuruq, gündən qoruyucu 2 saatdan bir bu krem vurulur, səhər axşam vurmalısınız. Sonra gündən qoruyucu 2 saatdan bir istifadə olmalıdır, hətta evin içindəsizsə, hətta pərdələr bağlıdırsa, yenə də fərqi yoxdur. Gecə düşənə kimi 2 saatdan bir gündən qoruyucu həmin bu müalicəni eləyirsiniz və bu maskanı həftədə 1-2, tamam 3 dəfə də eləyə bilərsiniz, 3 dəfədən çox olmaz. 3 dəfədən çox olmaz. Əsas almun. Baxın, müalicədə hər şey. Yəni, milyonlar tökdüyünüz o ləkələrin ən azı 50% ağarmasını istəyirsiniz. Bax, belə eləyirəm. Vot. Başqa nə istəyirsiniz? Özdə, mən siz bilirsiniz ki, mən dediyim sözünün arxasındayım. Bu... Sinulon eyni zamanda içilməlidir. Skrin eləyin. Mən sizin paylaşdığım drone adlı maskanı etdim. Bir də bu krem. Всё, unudun ləkələri. 2 saatdan bir, любой, fərq yoxdur hansı. Mən Herbaderm-ın Trend yoldan SPF-ni tövsiyə eləyirəm, 50+, amma siz sifariş eləyənə kimi uçulu boyunu fərqi yox, tansı olur olsun. Alırsınız SPF 50+, gündən qorucu, 2 saatdan bir evdə olduğunuz fərqi yoxdardır işdə, 2 saatdan bir olmalıdır. Yoxsa buradan ağarıb, oradan qaralacaqsa mənası yoxdur. Gündən qorucuların hamısı cəmi 2 saat qoruyur, sonra qorumur. Bu üstüdə krem qalır, Allah saxlamış. Bütün dünyada qalır, Allah saxlamış, bir səndə qalmır. Bir də ki, mən nəsə deyəndə minnət eləmək lazım deyil, çünki mənə maraqlı deyil. Ləkə sizin varsa, mənə nə? Elə qəribə deyir ki, krim qalır ki, mənə nə qalmır eləməklə. O da tvayi problemi, bu sənin problemindir. Məndən tövsiyə eləməkdir, ona görə mən öncədən. Siz gündən qorunmasaz, gündən qorucu vurmasaz, küçələrdə 24 saat gəzsəz, o zaman sizə nəinki mən heç nə kömək eləməyəcək. Так, всё, аптеклерде бар, дәрман ёқ, базарда сатылыр.
Sabahtan bu maskan başlayacağım ve bir ay sonra yanınıza geleceğim inşallah. Çünkü Bakı'da yok, hariçte yaşayıram. Sevirsiniz, sizin yanınıza gelen günü gözleyirəm. Eyni zamanda bu maskayla müalicəni eləməlisiniz. İvsiyon. Axşamınız xeyir olsun xanım, necəsiz? Mən sizin kraliçə maskanızı istifadə etdim. İlk dəfə də mükəmməl nəticə, təşəkkür edirəm. Zarifa, помоги мне. Ümumiyyətcə, gündən qoruyucusu ləkəsi olanda, olmayanda vurmalıdır. Neçə dəfə içmək lazımdır? Neçə dəfə içmək lazımdır qızlar? Alandan sonra oxuyarsınız içindəkini. Sinvon içirəm mən, çox superdir. Qızlar, bomba bir şeydir, bomba. Hələ harasını? Gedeyin, davam edirik. Sonrasını. Çünki sonrası bu bitmədi, maska bitmədi. Maskanı 20 dəqiqə saxlayandan sonra yoruq və sonra göstərəcəm yenidir. Bitmədi, gözünüz burada olsun. Çünki bu maskadan sonra nə eləmək lazımdır, onu indi görəcəksiniz. Bunun davamı var. Öncə üzü yuyun, yatmamış öncə üzü yumaq lazım hər halda və unikremi vurmaq. Siz görün necə effekt olur. Həyatınızın şokunu. Bibi glow etmir yüzdə və məsləhət görmürəm. Qızlar, məsləhət görmürəm. Bibi glow falan etməyin. Mikronidling, dermapen, bibi glow. Ondan sonra o qaşları, o əmgəyinizə çıxardırsınız. Tiktirirsiniz, kəstirirsiniz. Onu da etməyin. Sonra ləkəni yandırtdırmayın, soydurmayın üzü. Üz zədələniz. Adi üzdə cızı olur, o ömür boyu sizinlə qalır. Hə, qızlar, deməli, mən sizə nə dedim? Dermapen, mikronidling, ondan sonra belə bir prosedurları eləməyə məsləhət görmədim. Deməli, sonra nə edirik? Bibi glow, soydurmaq üzü, cızdırmaq üzü, belə şeylər olmaz. Sonradan götürürük vitamin C-nin ampulasını. Sonra istifadə etdiyiniz hər hansı kremi, əgər sizdə unikrem yoxdursa, məndəki kimi unikrem, o zaman любой bir kreminizi, hər bir kreminizi, uşaq kreminizi, fərqi yoxdur, nə kreminizi, əl kreminizi, fərqi yoxdur. Vitamin C ilə kreminizi qarışdırırsınız, eləyirik serum. İvsio, iləkələr, əlvida. Bu da sizə mezoterapiya ev şəraiti effekti verir. Effekti görəndə mənə yazın. Qırışlarınız da belə açılacaq. Baxın, parıltıma.
İndi ki baxın, həmişə deyirsə, ay proqram qoşdun, ildə 10 ildə bir dəfə qoşanda parıltıya baxın. Baxın, heç nə yoxdur. Üzümü də yumuşam. Всё, serum hazır. Dünyanın ən baxalı serumu. Vitamin C hər hansı evdə əlinizin altındakı nə varsa krem onun içinə C ampulasını qatırsınız. Ağ apaq qız olursunuz ki, unikremi niyə xoşlayıram? Həm gecə olar, həm gündüz olar istifadə eləmək, həm gözaltı, həm göz qapaqlarını, hər şey həm ağardır, həm çilləri rəngini açır, həm də qoymur günəşdən ləkələr düşsün. Boğazınıza, dekaltıya. Şu, baxın parıltıya. Dior'un kremləri belə parıltı vermir. Şu. Sonra qalığını, dibində qalığını. Olursunuz kukul, kəmşə əllərimi soruşursunuz. Вот вам əllər. И всё. Allergiyaya qarşı Lanaref üçün. Lanaref. Səpkiləri kökündən kəsmək üçün Lantigen B. İçmək və səpkiyə vurmaq da olar. Mən ləkələr üçün paylaşım etmişəm. Nə əlaqəsi var? Ləkələr üçün almon, mən demişəmsə ləkələr üçün nə almonun tərkibini oxumuşuq, səpkilər üçün heç nə yoxdur. Nə əlaqəsi var? Yazmışamsa eləməlisiniz. Deyirsiz eləyiniz, deyirsiz yox, özünüz bilərsiniz. Vallahi sizin problemləriniz var. Sizə lazımdır həqiqətən güclü psixoloji, çoxunuza müayinə, müalicə. Həqiqətən normal suallar gəlir. Həqiqətən heç bir sakitləşdirici mənə kömək eləməz. Sizlə evdəkilər necə yaşayır, mən başa düşmürəm. Təsəvvür eləyirəm, neçə dəfə sual verirsiniz, vərəmlətmişsiniz cəmaatı. Bax, dartıldı üz, popsik oldu, ponçik, motun. Buna baxın. Ya, idealna. Персик. Ой, сіз мені өлдірәчейсіз. Ақырда сакиттәшәчейсіз. Ақырда тәк қаланда, о акулаларын әтрафында қаланда, о сізі pis günə qoyanların, silikonlu yük dolduranların içində qalın, onu da rahatlayacaqsınız. Onu da burnunuzun ucu mənim üçün göynəyəcək. Yoxsa belə siz mənim qədrimi bilən döyüz. Həmişə yaxşı insanların qədrini öləndən sonra bilirlər. Sağkən yox. Sizi, yəni, ürəkdən düşünənləri. Nə qədər ki səhifəyə bütöv başdan ayaq, ayaqdan başa baxmamışsınız, o qədər də sizin heç bir sualınız, bütün suallarınız cavabsız qalacaq. Yumurta sarısından gillən olan maska superdir. Gəşəyində artır hələ bu maska. Qızlar, deyəsiniz ki, Elnarə xanım, gətirin sizə heykəl quraq. Ağaç dikək, nəs eləyək. Yəni, həqiqətən, smatriti, parıltıya baxın. Gözaltıya baxın. Güləndə görün, bir cədənə qırış var mı? Bax, botuksum yoxdur mənim. Doğrudan yoxdur. Bəzilərindəki kimi yox. Bir şey qoşaq gəlin. Biraz deyək gülək. Gözlüyün. Haradan qoşulur? Hə, buradan qızlar. Gəlin sizlə biraz məzələnək. Çoxdan da məzələnmirik. Gəlin, sizlə deyək, gülək.
Ah, bu. Bəs indi səs gəlir. İndi səs gəlir, baxın. İndi. Haçılda, o birisi programda yoxdur. Deməli qızlar, yanaqlarım da özümündür. Dodaqlarım babamın babasının babasının dodaqlarına oxşuyur. Ha, nə yazdınız? Yazdınız ki, uşaqlıq şəkilləriniz var mı? Xeyr, uşaqlıq şəkillərimiz yanıb. Yanıblar ona görə. Yoxsa görsətərdim, məmnuniyyətli bir ikisi var idi, onu köhnə telefonu aça bilmirəm, parolunu unutmuşam. Özümündü dodaqlar. Qaşım heç bir şey. Qaşım yani endirimlər görmüşdüm. O 150 manata, 100 manata botoks. Bilirsiniz da, o da eləsinə gedəndə bilməliyik ki, bir qaşımız qalxacaq cəmi, bir qaşımız yerində. Yəni endirimli botoksa müraciət etmişdim. Zəlil qalsın. Zəlil qalsın bunun, zəlil. Gördüyünüz kimi bir qaşımı endərib. İndi bir dərman deyiblər onu içməyə. Adı da. Əslində qaş düşmüşdü yanaqdan aşağı. Yanaqlar özümündü. Bəli, nənəmin nənəsinin nənəsinin atasının yanaqlarına oxşuyub. Bəli. Bəli. Təbii ki, bilirəm yaraşır. Mənə hər şey yaraşır. Bəli. Tontuş yanaqlar yaraşır. Bəli. Bəli, mən özüm də çox zərifəm. Bəli, bizdə irsidir, genetikdir dərimiz. Yox, yox, bu şıramlar avariyadan sonra olub, yəni. Mən dartırmamışam üzümü. Yox. Hə, yaxşı. Oy, yaxşı, sonra içərəm. Yaxşı. Görürsüz da necə təbiidirlər. Tam təbii. Deyin, biz də gedək ora. Yox. Ora uzaqdadır. Mən ancaq xaricə gedirəm. Müəyyən yalnız maska baxım qulluq prosedurlarına. Bəli. Dodaq pomadanın rəngi. Rəngini qarışdırıram, ona görə deyə bilməyəcəm. Yox, hamı, bilirəm, hamı mənə yaşımı vermir. Bəli, hamı, bütün ölkə özünü, bütün insanlar özünü, bütün şəhər özünü mənə oxşatmaq istəyir. Bəli, hamı mənə oxşuyur. Hamı, gördüyünüz kimi şəhərə çıxsanız görərsiniz ki, hamı mənə oxşuyur. Çünki hamı özünü mənə oxşadır. Bəli, amma mən onları başa sala bilmirəm ki, nə qədər ayaqqabımı geyinmək istəsəniz də yerişimi yeriyə bilməyəcəksiniz. Çünki mənim babalarımdan gələn bu gözəllikdir. Yani iğneden yok. Titriyor. Dudaklarım biraz ağırlık eder. Gördüğünüz gibi doğma hacim böyle olur. Bəli. Hamı özünü mənə oxşadır. Bəli.
deyəsən bığınız da var. Yox, yoxdur. Harada gördünüz? Sadəcə dodaqlarımdır. Bilirəm, yaraşır, bilirəm. Bilirəm ki, təbiyyiliyimlə çox mövzular gedir. Əhlaqsız var burada yazıblar. O əhlaqsızı mamasının yanına göndərmişəm. Yazdığına əməl eləyəcək inşallah. Kosmetoloqunuz kimdir? Mən kosmetoloqa getmirəm ki, mən arada həkimə müraciət edirəm ancaq vitaminlər içmək üçün. Paşqı mamasının yanına göndərdi. Yəni, cəhənnəmə. Başlayanda dərman içdiniz. Yoxsa onun təsirindəndir. Hər şey ola bilər. Bu sin sən bir möcüzələr yaradırsan. Qorxuram vitamin C qalmaz apteklərdə. Deymə. Okey. Həmin o qızlara, bax belə görsənən qızlara demək istəyirəm ki, bax siz həqiqətən də gülməli vəziyyətdəsiniz. Qıraqdan bax, iminlə ilə görsənirsiniz. Gülünç. Gülünç və inanın siz gözəl deyilsiniz. Sizi görən ancaq bir şey düşünə bilər. Və hətta siz evlisinizsə, hətta uşaqlarınız varsa, sizə heç kim hörmət qoymaz. Sizə baxan ancaq elə məqsədlə baxa bilər. Çünki zaten siz o işin peşəkarı kimi görsənirsiniz. O pis-pis. Yəni, siz normal insana, qadına oxşamırsınız. Yəni, mən bir gün də şəhərdə belələrini, şəhərə getməmişdim, yəni biz qalırıq gənclik tərəfdə, belələrini çox gördüm. Ya baxırsan ki, gül kimi övladlarından oturub, amma özü, yəni, ucuz. Heç deməzsən ki, bu anadır. Elə bilməyin, valla, sən gedən gülünç, psixoloji durumunu sıfır vəziyyətdə çox iyrənç görsənirsiniz və həqiqətən də sizə baxan hər bir ağlı olan yerində insan ümumi olaraq sizə normal baxmaz. Siz həqiqətən də dərdiniz bəlli olan insanlarsınız, çünki bu qədər vulqar görünüşlü insanlar mən bir arada, bir toplamda görməmişəm. Həqiqətən də mən yenə də qeyd edirəm ki, mən heç bir zaman əməliyyata pis baxmıram. Heç bir kosmetoloji prosedura pis baxmıram. Ümumiyyətcə, yəni, sakal elə düşünməyin. Çünki bəzi belələri var ki, hansı ki mənim sözümü yozur. Yox. Məsələ, Rusiyada da eləyirlər, hər yerdə. Mən indi belələrini demirəm. Belələri hər yerdə var, dünyanın hər ucunda. Yəni, təbii. Burun deləmək olar. Burun deləmək olar, mən savaqlarım takılsam, bəlkə haradasa nəyisi dəyişiklik eləmək istəyəcəm. Amma mən sakın şəkildə bu, sonra donuz, burun, bu, bir də bax bu, olmayacam. Yəni, insan öz mükəmməl versiyası ola bilər. Amma həqiqətən, yəni, dırnaq arası, küçə qadını oxşamaq, yəni, bu, gözəl versiya deyil. Biz görürük ki, Bella Hadid da dəyişib, Gigi Hadid da əməliyyat eləyib, Angelina Jolie da eləyib və bir çox məşğurlar, dünya ulduzları da. Amma heç kim, yəni, onlarda bilinmir. Onlara baxırsan, deyirsən, wow, krasotki. Çingiz xana oxşuramsa. Samoçenkanız, yəni mənliyiniz sıfır dərəcədədir. Onu eləməmiş, öncə psixologa müraciət edin. Bir də psixolog da o gündə olmamalıdır. Yəni, küçə dırnaq arası, küçə qadınına oxşayan psixologun yanına getməyin. Yəni, özü bu gündə olanı yox. Normal psixologiyanı həqiqətən dərindən bilən bir psixologa müraciət etmək lazımdır. Hansı ki, özünü psikünə qoymayıb. Ki olub, sizə kömək eləsin. Çünki sizin psixolojiniz yerində deyil. Siz normal insan deyilsiniz. Siz normal bir insansınız. Yəni, geridə qalmışsınız mı deyim, bilmirəm necə deyim. Siz üz qarasısınız. Ölkənin, ailənizin, yəni həqiqətən üz qarasısınız. Sizi qardaşınız da yanınızda gəlsə, yəni başqa şey düşünəcəklər.
Çünkü siz qıraqdan görsənirsiniz, yəni alnınızda bir qiymət yazılmayıb, o da yəni zaten bəlli. Baxanda qiymət verilir sizə. Yəni özünüzə hörmət qoyun. Yəni bu dəqiqə qızlar da 17-18 yaş. Hara baxırsan, mən şokdayam. Ola bilər ki, həmin qadın ev xanımında, ola bilər ki, o evli xanımda, amma qıraqdan baxan başqa şey görsənir, başqa qiymət verilir, yəni normal qiymət verilmir. Yəni, mən bilmirəm. Ay, Nərxan, bəs onların ərləri necə qəbul edir? Birincisi, ərləri var mı? Məlum deyil. Amma ərləri varsa, deməli, o ərini, əri öz hayındadır. Ya da əri bəyənir elələrini o gündə. O gündələri bəyənir ki, onun yoldaşı da yəqin o günə qalıb. Alişka 2018. Mən şokdayım sadəcə. Eləsinə özünə psixoloq yox, onu prəmo əllərini, o pijama var, əlləri arxadan bağlanıb dəlixanaya aparmaq lazımdır. O psixoloq deyil ki, o porno aktrisaya oxşuyur, psixoloqa yox. Onun özünə müalicə lazım. Mənim nə qədər xəstələrim var, hamısı ölümcül vəziyyətdə onun müalicəsindən qayıdıblar. Deməli, xəstələrim danışır ki, gediblər onun yanına, yoldaşı aparır da. Yoldaşı görəndə deyir ki, bəs sən məni hara aparmısan? Bura medcentrdir, həkim mərkəzidir, yoxsa filan yerdir. Sonra qadına müalicə yazıb, qadın ölürdü. Yəni, elələrinin yanına getməyin. İnanırsa ona baxıram, dayı da əsəbləşirəm, dəli oluram ağıllanmaqdan. Əcəyib səslə də danışır. Bəli, çünki onun dərdi bəllidir. Onun dərdi odur ki, siz yoldaşınızla gələsiniz, o da yolda, yəqin orada öz özünə başqa cür xəstə toplayır. Biavırçılıq. Harda dibil var, o populyar olur. Özünü adam yerdə qoyur. Çünki bizdə nə dərdi? Bizdə odur. Mən video paylaşıram faydalı, 20-30 min baxışdı. Axmaq-axmaq videolar paylaşıram, 100 min-200 min baxışdı. Günah sizdədir. İzləyən kimdir sizsiniz? Ancaq ehtiras mövzusunda daşır. Bəli, ona görə ağlınız olsun. O hamıyı da yoldaşınla çağırır ora. Ehtiyatlı olun. O sizin görürəm bir dəfəli müalicə eləyəcək. Translardan seçmək olmur qızları. Qızlar çox pis gündədir. Evlərində papaq taxan yoxdur deyirlər. Ancaq kişiləri tərifləyir, qadınları alçaldır. Güya kişilərin damarını tutan yeganə qadındır. Biz bilirik o nə tər damar tutur. Bir də gördünüz ki, şəhərdən getdi. Təbii gözəllik. Gözəllik dünya gözəllik çizgiləri olması deyil. Gözəllik burada olmalıdır. Burada. Biz yavaş-yavaş bəzi qadınlar yaşlandıqca ilanı oxşuyur, bəziləri də məhsumluq yağır üzündən. O hamısı buradadır.
O hamsı yansıyır üze. Burada güzel olun içinizde. Ellere xan, mən sarı pilink elədim. Bir dəfə alnımdakı ləkə artı səbəb Gəlin bir eləyək. Mən çıxıram canlıdan. Özünüzə yaxşı baxın. Gecəniz xeyrə qalsın. Bu videonun altında bütün sualları cavablayıram. Deməli, bundan öncəki canlıda dünən göstərmişəm səpkili üzlər üçün maskanı. Sonra ondan qabaqki canlıda isə super cavanlaşdırıcı lifting maska göstərmişəm. O canlıya da baxın və müalicə səpkili üzlər üçün demişəm ondan öncəki canlılarda. Bugün paylaşmışam ləkələr üçün super prosedur. Xanım bir ay sonra gəlib, biorevitalizasiya etdirmişdi. Bir ay sonra gəldi, çəkdim, paylaşmışam səhifədə baxın. Storylərə də baxırsınız, aktiv olursunuz. Tamam mı? Hamınızı çox istəyirəm, öpürəm, özünüzə yaxşı baxın. YouTube kanalımın ssılkası səhifənin yuxarı hissəsində göy rəngdə ssılka var. Ora basırsanız düşürsünüz YouTube kanalıma. Bərabər sinlonu içirəm. Bugün də məndə başlaq üçün sinlonumu içməyə az qala unutmuşdum. Son 10 jurdu məndə sabah yenə alacaq. İpso. Sinlon məndə bağırsaq üçün də unutmuruq içməyə. Probiotik də gəbsə, ondan sonra diareya, sonra antibiotik içmişsə, ondan sonra yaranan problemlər köp. Hər bir problem 0 yaşdan istifadə edə bilər. Hər kəs 0 yaşdan. Hamilələr də istifadə edə bilər. Bütün apteklərdə var. Tamam mı? Bu çox gözəl bir preparat. Bunun haqqında çox paylaşım etmişəm. Girin baxın səhifəyə. Gecəniz xeyrə qalsın. Sinlon ilə.